Xural TV-nin baş redaktoru Əvvəz Zeynallı təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Bu barədə onun vəkili Agil Layıc canlı yayımda məlumat verib. O bildirib ki, Əvvəz Zeynallıya Cinayət Məcəlləsinin 311.3.3-cü maddəsi ilə ittiham irəli sürülüb. Bu maddə ilə onu 8 ildən 12 ilədək həbs cəzası gözləyir. Vəkilinin sözlərinə görə Əvvəz Zeynallı özünü təqsirli bilmir. Vəkil Elçin Sadıqov barəsində də Cinayət Məcəlləsinin 311-ci maddəsi üzrə cinayət işi başlanıb. Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən Elçin Sadıqov barəsində həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı Binəqədi rayon məhkəməsinə təqdimat göndərilib. Yaxın dəqiqələrdə növbətçi hakim tərəfindən təqdimata baxılacaq.